Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycanla sərhəddə təxribat törədən Ermənistan ordusunda onlarla yaralı var. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayıb. Belə ki, gecə yarısı 10 yaralı erməni hərbiçi Martuni şəhərində yerləşən tibb məntəqəsinə çatdırılıb. Yaralılardan 4-ü paytaxt İravana köçürülüb. Ehtimal edilir ki, onların xəsarətləri ağır olduğundan xüsusi yardıma ehtiyacları var.